Salam, hər vaxtınız xeyir olsun. Kanalımızın dəyərli izləyiciləri, bu gün sizə Masazır qəsəbəsində Yeni Bakı yaşayış kompleksinin arxasında gördüyünüz bu 4 otağlı, gözəl təmirli, keyfiyyətli tikilinin təqdimatını edirik. Hal-hazırda evin dəhliz hissəsindeyiz, dəyərli izləyicilərimiz, gördünüz ki, dəhliz hissəsi bu cür nədir. E, tavanına fiqurlar işlənilib, spot işıqlarla bəzədilib və 2-ci mərtəbəyə qalxan pilləkənlər beton pilləkənlərdir, digər evlərdəki kimi. Şam taxtadan düzəlməkləcənlər deyil, gələcəyinə, yəni heç bir fasad olmur. Üzü mərmər daşlardan üzlənilib, gözəl qəşəy balaskalar da yığılıb. Ev ümumilikdə gözəl təmirdir. Səliqəli, bahalı divar kağızlarından istifadə olunub. Təmir zamanı tikinti materiallarına xüsusilə yaxşılarından istifadə olunub. Evin həyətanı sahəsini və üz görünüşün son da təqdimatını eləyəcəm. Dəhlizdə gördünüz ki, bu hissədə garderob düzmaq üçün yer də saxlanılıb. Bu da gözəl xüsusiyyətlərdən biridir. Yəni bu bir hissədən bölüb geniş bir garderob, köşə istiləmələrdən düzəltmək mümkündür. Bura evin sanitar qovşağıdır, sanuzela sanitar qovşağı birlikdədir, gördünüz kimi açıq yerlərdən istifadə olunub. Döşəməsi isti poldur. Hə, bir şey də nəzərinizə çatdırım ki, evin və torpağın kupçası var, ipotekiyə yararlıdır, əgər ipotekiyə istəsəniz, ipotekanız hazırdsa buyurub bu evə gəlib baxıb ipoteka salmaq daha mənasibdir ki, çünki ipoteka bu tip evlərə daha tez e, kredit ayırır. Çünki evin keyfiyyəti, yerləşmə yeri e, ipotekada böyük üstünlük e, rol oynayır və təmir tamamlanmışdır. Bu evin gördünüz kimi mətbəx hissəsidir. Mətbəx çox genişdir. Mətbəxinin mebel alt hissəsinə metal vurulub və mebel arasında da gördüyünüz kimi Ədəşəyə e, lammət vurulub, komğata çəkilib. Ümiyyətlə yenə təkrarlayiram. Çox səliqəli və divar kağızlarından açıq, gözəl divar kağızlarından istifadə olunub. Bütün hər şey düşünülüb, qabaqdan gördüyünüz kimi mətbəxdə bütün elektrik, qaz, su xətləri hamısı çəkilib, təzəki havalanmasına kimi var. Qapılar nə kimi bahalı qapılardır. Bura isə evin qonaq otağıdır. Klassik üslubda yığılmış qonaq otağı, vitraj pəncərəsi var. Gördüyünüz kimi pəncərədən necə gözəli işıq daxil olur. Kombi xətləri çəkilib. Çox gözəldir. Sənikalı keyfiyyətdən təmir olunub. Yəni mənim xoşum gəldik. Tavan hündürlüyü də kifayət e, qədər hündürdür, normaldır. Bu da havalanmada böyük rol oynayır. Və qalxaq ikinci mərtəbənin təqdimatı ilə. İkinci mərtəbəyə qalxaq biləkəni, yəni yorucu deyil, rahat biləkəndir ikinci mərtəbənin fuesi də ümumilikdə evdə səliqədən yanaşı təmir işində də dəqiqliyə üstünlük verilib. Bura dəhliz hissəsidir. Geniş bir dəhlizi var. Bura yataq otaqlarından birincisidir, görürsünüz kimi. Yataq otağında pəncərəsi açıqdır. Divar kağızları zövqlüdür. Bu hissədə də yenə ikinci mərtəbədə garderob yığmaq üçün yerəyilib. Mərtəbələr arası monolit betondur. 2-ci mərtəbədə döşəməsi naminatlı vurulu. Bura uşaqlar üçün nəzərdə tutulur yataq otağıdır. Bura isə sonuncu yataq otağı. Ev ümumilikdə 4 otaqdan ibarətdir. Və buradan heyvana çıxışı da var, hörmətli izləyicilərimiz. Yeni Bakı yaşayış kompleksini özünüz görürsüz, tam yaxınlığındadır. Həyət yana sahəsi bu cürdür, də dəyərliz izləyicilərimiz. Həyətə 2-3 avtomobil həcmidə daxil ola bilər qiymət sonda təqdimat eləyəcəm qiyməti ipotekiyə yararlıdır və evin keçək sonunda düz görünüşünü təqdimatn eləyib həyət yanı sahəsini bir daha sizə göstərim dəyərləndirmiz birinci mərtəbənin ikinci birinci və ikinci mərtəbənin ayrı gördüyünüz kimi elektrik qovşaqları ayrı-ayrılıqda dır gördünüz kimi həyət yanı sahəsində bu cün nədir hər şey öncədən düşünülüb, hər şeyə qarşı görürsüz fasad heç bir zədə almır və fasadın qorunması içindəki görürsüz yerdən də isti ağlaydan işlənilib ki, gələcəyə fasad dözümlü olsun. Və tərsəpkadan vurulub, bahalı rəng seçimlərindən istifadə olunub. Evinizin görünüşünü təqdim edim dəyərliz izləyicilərimiz. Bu gün nə evin üz görünüşü var. Gözəl bir evdir, səliqəli bir evdir. Sezamsi də var, bu hissə də kombi üçün yaradılıb. Qiymət 99.800 manata təklif olunur dəyərlisiz izləyicilərim. Təbii ki, yəni müştərilərə qiymətdə endirim olunacaq. Həqiqətə daxil olan avtomobil qapısı da genişdir. Üstünə gördüyünüz kimi çardaq da yığılıb, həyətin işıqlanmasına kimi var. Bütün sayğaclar var, mərkəzi kanaza sistemidir. Dəyərlisiz izləyicilərim, bu barədə daha dolğun məlumat almaq üçün 051 635 17 97 nömrəsi ilə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Kanalımızda digər evlər də var. Onlar haqqında da əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik.